Beynəlxalq münasibətlərin təhlili mərkəzinin təşkilatçılığı ilə Zəngəzur dəhlizinin regiondakı nəqliyyat kommunikasiya xətlərinə mümkün təsirləri adlı vebinar keçirilib. Webinarda açılış nitqi ilə çıxış edən Beynəlxalq münasibətlərin təhlili mərkəzinin idarə heyətinin sədri Fərid Şəfiyev ötən il 44 günlük müharibə nəticəsində imzalanmış 10 Noyabr bəyanatının mütəyyəllərini oxunaraq Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirəcək Zəngəzur dəhlizinin açılması barədə qərarın verildiyini deyib. Onun sözlərinə görə Ermənistan tərəfi Zəngəzur dəhlizi məsələsi açıldıqda Gərəkli deyil ki, normal şəkildə amma Ermənistan Azərbaycanla Naxçıvan arasında keçidin təmin edilməsinə dair üzərinə öhdəlik götürüb. Bu məsələni siyasətləşdirməyə gərək yoxdur. Ermənistan anlamalıdır ki, bu bir tərəfli öhdəlik deyil, deyə Fərid Şəfiyev əlavə edib. O, həmçinin bildirib ki, 7-8 il əvvəl Avropa İttifaqı buna bənzər təşəbbüsü reallaşdırmaq istəyirdi. Ona görə də bu layihə siyasi deyil. İqtisadi baxımdan necərdən keçirilməlidir. Daşınma çıxışından Qazaqstanın Transxəzər beynəlxalq nəqliyyat marşrutu beynəlxalq assosiasiyasının baş katibinin müavini Leyla Baderbekova beynəlxalq Transxəzər nəqliyyat marşrutu ilə bağlı hazırki vəziyyət barədə məlumat verir. Onun sözlərinə görə dövlətlər arasında qurulmuş mükəmməl koordinasiya hətta çətin vaxtlarda belə bu istiqamətdə planların reallaşmasına imkan verib. Orta dəhliz vasitəsilə bu il daşınmanın 1 milyon 100 min tondan çox olacağı gözlənilir. Leyla Baderbekova Zəngəzur dəhlizinin də yüksək potensialı mülki olduğunu deyib və layihənin tez bir zamanda reallaşacağına ümid etdiyini əlavə edib. Dax sonra çıxış edən Türkiyə Avrasiya Araştırma Mərkəzinin baş analitiki Turqut Kerəm Tunçel Zəngəzur dəhlizinin regionda yeni iqtisadi vəziyyətini imkanlar yaradacağını deyib. Onun sözlərinə görə dəhlizin açılmasını geosiyasi kontekstdə nəzərdən keçirmək lazımdır və Cənubi Qafqaz kiçik region olsa da Avrasiya regionunun geosiyasəti üçün mühüm əhəmiyyət kəsb edir. Zəngəzur dəhlizi Cənubi Qafqazda mühüm bir dəyişikliklərə səbəb ola bilər. Dəhlizin əhəmiyyəti sadəcə Türkiyə və Azərbaycanla bitmir, elə dərəcədə İran və Rusiya üçün də geniş potensial açır. Gürcüstan İranə marşrut əldədir. İranla Ermənistan birləşir. Ermənistan bu istiqamətdə birgə hərəkət edərsə çox udacaq. Zəngəzur dəhlizinin regiondakı nəqliyyat kommunikasiya xətlərinə mümkün təsirlər adlı vebinarda digər mütəxəssislər də çıxış edib.